İndi şahidlər, gəlin bunu ispat edək. O haradan alınır? Bax, bu bucağı alfa deyirəm. Bu bucağı, buradakı bucağı alfa deyirəm. Uşaqlar, bura olub yüzəkdə çıx alfa. Qonşu bucaqlarda. Bax, üç bucaqda buraya için kosinuslar teoremini yazıram. Nə idi kosinuslar teoremi? Kosinuslar teoremi də tox ki bilmirik. Onda gəlin birinci kosinuslar teoremini ispat edək. Ondan sonra qaydalı bura. İspatları da öyrənin. Kosinuslar teoremi nədir? Bax, bu A, B, bu da C. Yenə də bura hündürlüyü çəkirəm. Niyə hündürlüyü çəkirəm? Çünki mən trigonometriyanı düzbucaqlı üçbucaqdan bilirəm. Trigonometriya düzbucaqlı üçbucaqda ispatsız verilir. Yəni, məsələn, tutaq ki, bura alfadırsa, bax, bu bucaqsın kosinuslar teoremini yazacağım. Bura indi H-dır. Bura bir X deyək. Onda bura nə olacaq? B minus x, çünki B idi axı. Bura A'dır, burada C'dir. Bak, bu x'i trigonometriyadan tapıram. Necə? Kosinus alfa nəyə bərabər idi? Bitişik katetin nəyə? Hipotenuza. Bak, buradan x nəyə bərabər olur? C vurulsun, kosinus alfa. Bak, bura olur, silsək bunu. Bunu da silsək. Bak, bura oldu, C vurulsun, kosinus alfa. Bura nə idi? B çıxılsın, C vurulsun, kosinus alfa idi. Bak, burayı da belə idi. Anladınız? H-ı da məsələn trigonometrinin əslində ifadə eləmək olar. İndi burada nə görürük? Düz bucaqlı üçbucaq. Onda oradan Pifaqordan nə yaza bilərəm? Bak, əslində bak, burada bir x vardı. Burada da nə vardı? B çıxılsın, x vardı. Bak, H kvadrat plus x kvadrat bərabərdir C kvadrat yazmışdı. Pifaqor. Burada. İndi o kosinusu yerinə qoyacaq. Sonra nə yazırdıq? H kvadrat üstə gəlin. B çıxılsın. X'in kvadratı. Bərabərdir A kvadrat. İki dənə Pifaqor. Bunun müxtəsərini dahi bilirik də. Necə açılır? H kvadrat üstə B kvadrat çıxılsın. 2B X vurulsun. Üstə gəlinsin. Nə? X kvadrat. Bərabərdir A kvadrat. Bak, diqqətli olun. H kvadrat üstə X kvadrat nədir? Bak, bundan bu. C kvadrat. Oldu C kvadrat üstə B kvadrat çıxılsın 2BX bərabərdir A kvadrat. Həh. İndi baxın yuxarıya X nəyə bərabərdir? C vur kosinus alfa. Onda bizim kosinuslar teoremimiz belə oldu. A kvadrat bərabərdir. B kvadrat üstə gəl C kvadrat çıx 2 vur. B vurulsun C vurulsun kosinus alfa. Və buna kosinuslar teoremi deyəcəyik. Bu şəkili istəyirsiniz üçün bir də çəkin. Bax, şəkildə nə var? Bura alfadır. Bunun qarşısındakı A'dır, bura B'dir, bura da C'dir. Hadi üstünə fikir verin. Bunun qarşısındakının kvadratı bərabərdir. B kvadrat, üstə C kvadrat çıxılsın. 2B'si vurulsun. Kosinus, bax bu. Bildiniz? Və kosinusun da qiymətləri burada öyrənin. Məsələn, kosinus 30 dərəcəni bilin, kök altında 3 bölünsün 2-dir. Kosinus 60 dərəcəni bilin, 2-də 1-dir. Kosinus 45 dərəcəni bilin, kök 2 bölünsün 2-dir. Kosinus 90 dərəcə isə 0-dır. O da bunun qonşusu, yəni kosinus neçə qalır? 150. Uşaqlar, qonşular bunların əksisi olur. Elə bir iti bucaqları öyrənin, onların qonşuları iti bucaqların əksisi olur. Kosinus 120 nə qədə olacaq? Mənfi 2-də 1. Kosinus 135 nə qədə olacaq? Mənfi kök 2 bölü 2. Bir də kosinus da ona görə baxmırıq. Ehtiyac yoxdur. Bildiniz? Yəni 180 dərəcə üç bucaqda olmadığına görə ona da görə baxmırıq. Biz kosinuslar teoremini bildiyimizə görə bax, buradakı üç bucaqçı kosinuslar teoremini yazıram. Diqqətli olun. S kvadrat bərabərdir. MB-nin kvadratı. Plus B kvadratı bölünsün 4. Çıxılsın 2 vurulsun. MB vurulsun. B bölünsün 2 vurulsun. Kosinus alfa. Rahatsız bundan. Bak, buraya için kosinuslar teoremini yazdım. S'ye göre. Keçirəm bu üçün de yazıram. A kvadratı bərabərdir. MB'nin kvadratı. Plus B kvadratı böl 4. Minus 2 dənə M, B vur, B bölü 2 vurulsun, kosinus, uşaqlar bu dəfa 180 çıx alfa. Mən sizə bayaq nə dedim orada, kosinus artırımda? Dedim, qonşu bucaqlar əksdir. Yəni 180 çıx alfa bundan əksdir.
Deməli, mən bura kosinus alfa yazıramsa, əksin yazacağım. Onda bura nə olacaq? Üstə gəl. Yəni, trigonometriyada belə bir qayda var. 180 çıx alfa, mənfi kosinus alfadır. Bildin? İndi uşaqlar, bunları tərəf-tərəfə toplasam, bunlar eyni şeydir. Bax, əks var burada. Bunlar bir-birini eynir. Aparır. Onda olur burada A kvadrat üstə yaz S kvadrat bərabərdir 2 dənə MB'nin kvadratı plus B kvadratı bölünsün 2. Bax buradan tənli kimi mən MB'nin kvadratını tapsam bərabərdir olacaq nəyə? Ataq bunu bir yana ala. A kvadrat üstə yaz S kvadrat çıx B kvadrat böl 2. İndi hər tərəfi də 2-yə bölsəm onda olur MB'nin kvadratı bərabərdir. Buranı da orta məxrəcə yətirirəm. Olur 1 bölünsün 4. Burada 2 dənə A kvadrat üstə S kvadrat çıx B kvadrat. Kök alsam gəlirəm onu isbat edin. Bildiniz?